Deməli, diqqətlə qulaq asın. Növbəti nominasiyamız... Buyurun. Danışdırırsan, qızarır. Oxudursan, qızarır. Tərifləyirsən, qızarır. Pul verirsən, alır, amma yenə qızarır. Utancaq müğənni nominasiyasında Eldəniz Məmmədov. Təşəkkür edirəm. Bu nominasiyaya həmişə sadiq qalacaq. İnşallah. Təşəkkür edirəm, çox sağ ol. Sən sağ ol. Sağ ol. Və mən bir söz deyim, indi o qədər adam az-az utanan adama rast gəlir ki, sənin kimisini görəndə buna artıq mükafat vermək istəyir. Çox sağ ol, təşəkkür edirəm. Mən deyirəm ki, o utancaqlıq deyil, təbii ki, bir tərbiyədir. Buna görə sənin valideynlərini və sənin özünü alqışlayırıq. Eşq olsun, eşq olsun. Təşəkkür edirəm, sağ ol.